Şebnem Tomuzlu, Terlan Novkanlı. Çok uzak bir mesafeler çok, var. Həddindən artıq uzaqdır mesafeler, ama duet ortaklığımız, birlikte olmağımız esas budur. Istedim. Akşamınız xeyir olsun, sizin her birinizi salamlayıram. Hoş gördük sizleri. Saygıyla bu akşam neler olacak, neler danışılacak, hansı mahnılar ifa olunacak az sonra. Buyurun. Əyləşə biləriz. Əlbəttə. Ürəyiniz harda istəyir, əyləşin. Yəni, sürprizləri hər zaman bilirəm ki, hazırsız. İndi deyək ki, Tərlan bəlkə bir balaca çəkinə bilər. Amma da Şəbnəm, sən üçün o qədər danışıblar, o qədər deyiblər, o qədər, nə bilim, yaxşısını da deyiblər, pisini də deyiblər, yalanını da deyiblər, doğrusunu da deyiblər. Artıq hər şeyə hazırsız. Hazıram. Elə? Amma Tərlan, qurban sənə. Biraz hazır olmaq lazım diye. Orada problem yok. Ben bilirəm, sən çok, həqiqətən ağır təbiyyət doğulandı. Çok, yani ali cənab bir insandı. Ona göre utancaqlığı var. Ya da o da onun mərifətinə irəli gəlir o utancaqlığı. Yani o üz yoxdur onda. Ona göre ben deyirəm ki, biraz kömək lazımdır Tərlana. Eyb yoxdur, bir tərini kömək eləyərik de. Neyini? Siz sual verəndə görəcəksiniz. Mən inansız sual vermirəm. Sadəcə olaraq mən söhbət edirəm və inan ki, sual vermək mənlik deyil. Sizə də bu yaraşır. Mənlik deyil. Neyimi? Heç bir yazım yox, bir şey yox. Və mənə də deyirlər ki, sən həqiqətən də kimləsə, hansı mənada söhbət eləmək istəyirsənsə, buyur. Məsələ buna görə də sayğı ilə bu axşam davam edir və növbəti qonağımızı dəvət eləmək istəyirəm. Mənim uzun illər həm yaradcılığına, həm özünə çox yaxın bildiyim, tanışlığım olan bir müğənnini dəvət eləmək istəyirəm. Bu da Elçin Hüseynovdur. Buyur Elçin. Xoş gəlmişsən mənim əzizim və sənin ansamblın və sən və bir də əlbəttə ki, buyur, o mikrofon. Mən ilk öncə hamını salamlayıram. Bax, burada əyləşən bizim tamaşaçılarımızı və bizi izləyən tamaşaçıları salamlayıram. Və Sayqa, sənə illərin dostuyuq biz, Sayqa xanımla illərin dostuyuq. Həqiqətən də bütün uğurlara sevinən insanlardan biriyəm, bəlkə də birincisiyəm. Ona görə sən mənim əziz dostumsan və bu verilişində aləmi dağıdır. Maşallah, günün olsun. Bildin deyə Şəbnəm xanım, niyə görə dedi, illərin dostusan, əziz dostumsan. Deməli də ona. Bilir ki, amma bunun adiyyatı yoxdur, onsuz da suallarımı verəcəm. Sual verir, sual verir. Onsuz da sözümü soruşacam. Amma cavabı gözlə. Amma deyir ki, sual ver, amma cavabını gözlə, yəni mən cavab verəcəm ya yox. Sən elə cavab verəcəksən mən. Əsasən, bilirsən də, sosial şəbəkələrdə veriliş haqqında nələrsə qoyulanda, yazılanda mənim üçün nə yazılanda? Yazırlar. Pambıqla bu qız baş kəsir. Mən də demək istəyirəm ki, vallah billah, mən pambıqçı deyiləm. Qətiyyən, yəni bizim dəyərli pambıqçılarımız olub, pambıq ustaları olub, yəni Sovet dövründən onların adları olub. Amma Sayqa xanımın öz adı var. Sayqa Cahid. Dünya şöhrətli, jurnalist, aparıcı. Şəbnəm. Dediyi düzdür. Bunun hər zaman çörəyi olacaq. Biraz da çalışsa biznesdə, şadlıq evi yox, çörək zavodu da tikə biləcək. Buyur. Ən gözəl oldu ki, mənim əziz dostlarım buradadır. Şəbnəm xanım, Tərlan bəy. Allah canları sağ olsun. Sən istəyirsən oxu. Baş üstə. Verilişin baş sponsoru Milano Mebi.
Geç, buyur eyleş. Ben burada eyleşim, ne olur mu? Buyur. Her üstü işte eyleş. Yo yo, problem değil. Olur. Ay, sağlar, çok sağ olun. Ay Elçin, bu ne ağırdı. Bak, necə gücüz çatır sizin buna. Ağır insan olmaq özü də bir məsuliyyət tələb edir də. Hə, Neçə övladın var Elçin? Deməli, Allah bütün balaları saxlasın, Allah olmayanlara qismət eləsin. Dörd övladım var, dördüncü övladım bu yaxında dünyaya gəldi. Təbrik eləyirəm. Mən buradan... Dördü də bir-birinə oxşuyor, kukuladılar maşallah. Bütün valideynlərə... Yəni, əsas o atalarına oxşamırlar, analarına oxşurlar. Ataları göyçək oğlandı da, Elçin. Ataları göyçək oğlandı. Maşallah. Saqi xanım, buradan mən bütün aqsaqqalların, ağbirçəklərin əllərindən öpürəm. Mən, deməli, qızımın adına, böyük qızımın adına, mamamın adına qoymuşam, Raya xanım. Və obru qızım Raya xanıma, Raya balamıza adı uyğun olduğu üçün Röya qoymuşam. Amma oğlanların adın, atamın, Allah ölənlər rəhmət eləsin, adı Əli Pənah idi.
Birinə qoymuşam Əli, birinə qoymuşam Pəna. Nə gözəl, maşallah. Sonra bilmişəm ki, Şəbnəmin doğulun adı Əlidir. Onlardan təşəkkür edim. Onlardan hansı sənə sənətinin davam etdirməsini istəyərdin? Çünki belə bilə, buna oxşar bir müsahibəm var ya sənin. Hə? O indi bilinməz. Yəni, cücələrin oxumaq məsələsi. Onu özün danış. Verilişin baş sponsoru Milano Mebi. Saxta dostluq uzun sürmədi. Rəqqasə Fatimə Hatunla olan davasına son dəfə aydınlıq gətirdi. Ümumiyyətcə, silmişəm. Yəni, öz həyatımın dəftərinə silmişəm. Studiyaya gələn ani zəng əsl reallığı üzə çıxardı. Döyüb məni Hatun. Gedirəm o videonu göstər. Nə videosudu? Hatun görsənsin. Şəbnəm Tovuzlu şantaj edildi. Az qaldım ağlayamaya, buna yalvaram ki, sənə haram olsun, sənə qarqış yazır. Xanım sənətçinin yolunu kəsməyə çalışan onun həmkarıdır. Hər şeyin bir zamanı var. O, edilənlərin əvəzini çıxacağına söz verdi. 2006-cı ildə mənə nə demişdiniz onu deyin? 30 yaşı var, deyir, 31 ildə oxuyanam, amma... Saxla, saxla, saxla. Meydim mən dilli bilmaq, mən sevmir bu gözəl yar. Əsəl sənəti meyxanaçı olan Tərlan Noxanı etiraz etdi. Oradakı konserdə meyxana deyənlər göstərməliydi. Xanəndələrimiz də az qalır ki, meyxana desin. Bütün bunları sayqa ilə bu axşamda izləyəcəksiniz. Türkiyənin və İtaliyanın məşhur klasik və avantgard mebel brendləri artıq Bakıda. Milano Mebel'də. Evinizə mebel axtarırsınızsa Milano Mebel salonuna baş çəkmədən qərar verməyin. Milano Mebel'də evinizi təmir və dizaynla uyğun hazır mebellər seçə bilərsiniz və hətta bəyəndiyiniz mebelləri ölçü və dizaynına uyğun sifariş edə bilərsiniz. Mebellərlə yanaşı burada İtaliya istehsalı olan çılçıraq və ev aksesuarları da təklif olunur. Evinizə fərqlilik, gözəllik və keyfiyyət axtarırsınızsa seçiminiz Milano Mebel'də. Olsun. Milano Mebel qiymətləri fabrik satış qiymətləri ilə eynidir. Evi bənzərsiz etmək istəyirsinizsə, mütləq Milano Mebelə müraciət edin. Telefonlar 055 625 65 65 050 496 00 01 012 564 22 60 Milano Mebel. Verilişin baş sponsoru Milano Mebi. Hər cücələrimi oxuyan deyir ki, müğəllinə olmasın. Şübhəsiz ki, qoy mən sizə bir söz deyim də, Sayqa xanım. Deməli, insan anadan doğulandan onun sənəti bilinir. Yəni, özü də bilməsə Allah yazır onu. Yəni, müğənnilik də elə bir sənətdir ki, bu anadan müğənnilik kimi doğulmalısan, səslə doğulmalısan, o ürəklə doğulmalısan, suluq, ritim, hamısı yerində olmalıdır. Və mən söz yox. İstəməzdim övladlarımdan mənim sənətimi davam elətdirsinlər. Çox ağır bir sənət olduğu üçün. Amma yenə də qəti qərar vermirəm. Bu qismətdir. Şübhəsiz. Qismətdir. Ola bilər ki, hansınsa yaxşı bir səsi olsun. Yəni, mən bunu, sən onu demək istəyirsən. Yəni, elə adam var ki, deyir ki, mən uşaq vaxtından oxuyanam, 30 yaşı var, deyir, 31 ildə oxuyanam. Amma elə deyil, o... Uşaq baxçasında cücələrim, onu demişdim mən. Uşaq baxçasında cücələrim oxuyub, onu götürür kadrda verir, deyir ki, mən uşaq vaxtında oxumuşam. Yəni, bu səhnə... Bu səhnə, yəni, mən bir az da təvəzzükardan uzaq olaraq deyirəm, artıq 25 ilə yaxın olar bu səhnə deyəm. Ona görə balaca da olsa danışmağa haqqım var. Yəni, bu səhnə uşaq baxçası deyil ki, uşaq baxçasında oxuduğu burada oxuyasan. Bu mümkün olan şey deyil. Amma görsən ki, onu da sən deyirsən, bunu da sən deyirsən. Eyni zamanda da deyirsən ki, bu doğulandan gələn bir şeydir. Ona görə əgər 31 yaşı varsa, 30 ildirsə oxuyur, bu normal bir şeydir. Amma bunların adları, bunlardan tanıdığım var mı? Ay üçün. Tanıdıqlarım var mı? Tanıdıqlarım? Hə, bu cür.
tanıdıqlarım deyəndə o şübhəsiz ki bu bini qədimdən belə olub hər sahədə sənəti olmayan gəlib istəyib ki, yəni bunlar da ələnib yavaş-yavaş gedib amma yaxşı at çəkməyəcəksən onu başa düşdüm. At çəkməyəcəm deyəndə tamaşaçılara bir dənə söz var. Onu istəyirəm sən öz dilindən eşitdim. Deməli dedim ki, ansamblın adı nədir? Dedi ki, adı Niyeldir. Dedim Niyel nə deməkdir? Baxdı mənə dedi ki, bu qədim Yunan sözü olub. Bilirsiniz necədir? Niyel adı Allah bütün böylərimizə can sağlığı versin. Niyel adı Niyaz Elçin deməkdir. Bilirəm onu. Qardaşımla. Onu bilirəm. Amma bunu bilə-bilə Sayqa məndən soruşur ki, Niyel nə deməkdir? Mən deyim, qədim Yunan sözüdür. Bilmirsən nədir? Deyir, bu da Yunan sözüdür. Deyirəm, mənası nədir? Deyir, qardaşlar. Yey için, okuyun, deyin, gülün. Niyel orkestri burada eləşir. Mən xaric edəm. Bir alqışlar zəhmət olmasa. Sayqa, sən bilirsən ki, mən üzr istəyirəm, sən bilirsən ki, mən dost canlı insanam. Həqiqətən də nəyim də olması az olsa, dostlarımın sayı çoxdur. Ona görə o cümlədən də, bax, Seymur Kərimov, nəfəs alətlərinin mahir ifadçısı. Azərbaycanda 4-5 klarnet ifadçısı var, onların biri Seymur Kərimovdur. Artıq 15 ildir məndən bir yerdə çalışır və dəstənin ansamblın rəhbəri də Seymurdur. Elə o hiss olunur, bilinir. Nəyə görə? Bir dənə klarneti belə zəhmət olmasa. Bax, klarnetə bax. Bunlar qızıldır, hə? Əsas odur, səs üstü. 1, 2, yandan bir saniyə gözlə. 3, 4, 5. Bu, hə? Yarısı da evdədir. Hə, yer yoxdur. Qoy bir dənə duzlu bir şey deyim, bax, onları saydım. Deməli, bir neçə il bundan qabaq, bu 2-3 il bundan qabaq, Seymurun ad günündə bir onlardan biri mən hədiyə elədim, üstündə yazdırdım ki, 2003-cü il, yəni o ildən bu yana məndən işləyirsən. Seymur da maşallah, musiqi savadı çox gözəldir, yəni bu göz qabağındadır. Amma bir balada o rəqəmlərdə çox biraz çaşbaş qalır. Mənə qayıt dedi ki, 2003-də olmuşam mən. Maşallah. Elə isə mən studiyamıza növbəti qonağımızı dəvət eləmək istəyirəm. Hamımızın çox sevdiyimiz, böyük hörmətlə bəslədiyimiz, rəqslərinə hər zaman belə deyə də ürək açıqlığı ilə baxdığımız, seyr elədiyimiz Nazlı Qəmzəli Göyçək Fatma. Fatya, hamımızı belə də sevirik də Fatya. Thank you.
Teşekkürler. Teşekkürler. Çok sağ ol Fatih. Teşekkür ederim. Çok sağ ol. Hoş gelmişsin. Herkese selamlar. Ele Naz'la, Gamze'yle. Çok sağ ol. Saygı ben bir ağlar təqdim eləyəndə arxada uzayısı hep geçitmişdi. Niye? Fatma nədir bacı? Mən Fatma deyirəm. Olsun. Göyçək Fatma da deyirik sənə. Fatih da deyirik sənə. Fatime de deyirik. Sən mənim canımsın. Bilsə ki, mən sənə nə qədər çox istəyirəm. Verilişin də xeyirli olsun. Sağ ol. Sadəcə olaraq, herkəs də belə bir deyimdə. Yəni ki, ola bilər insan var ki, ona ümumiyyətcə, yəni, nə deyirlər, yəni problem deyir adına bağlı, amma xayiş edəm, onu elə Fatime deyin. Baş üstə. Başınız var olsun. Bir var ki, ürəyimdə saxlayardım, düzdür. Buradan çıxardım, deyərdim ki, köməkçilərimə deyərdim, ya müğənniyə deyərdim ki, mənə belə dedi. Yox, mən prəmo üzvə dedim. Bəlkəm, ola bilər çox vaxt insanlar məni tam başqacır qəbul edirlər. Ola bilər. Yəni, ola bilər. Bəlkə elə o qalma-qala elə o yüzdən düşürsən ki, ola bilər, hər şey ola bilər. Amma bir şey var ki, mən yalançı insan deyirəm. Necə, bax, bugünkü gündə bizim ətrafımızda, məncə, hər kəsin ətrafında, baxmayar ki, bu show biznesda elə kişilərimiz də var ki, təəssüflər olsun ki, kişi obruzundadırlar. Amma inanın ki, onlardan o qədər qeybət eşidirsən, o qədər söz-söhbət eşidirsən ki, yəni qeybətin ümumiyyətlə kişiyə, qadına aidiyyatı olmuyor. Amma kişiyə yaraşır da ümumiyyətcə qeybət, düzdür. İndiki dövrdə aləm dəyib bir-birinə son vaxtlar, son illər. Belə bir şey deyim sizə. Mən qalma-qaldan hər zaman qaçmışam. Amma doğrudan da bilirsiniz nədəndir bu? Görsünüz ki, özünüzlə görsünüz ki, mənim ona vaxtım da yoxdur. Çünki biri var ki, bir iş idarə edirsən, biri var ki, mənim həyatımda çoxdur. Yəni, planlarım çoxdur, işlərim çoxdur. Mən bir rəhbər kimi, belə deyim, biraz yuxarıdan danışmayım, sevmirəm bunu. Amma halbuki doğrudan da bugünkü gündə mənim görün nə qədər işlərim var. Yəni, bunlara hər kəsinə, hər işçinin nazirinə oynama, hər işinin bir, belə deyim də, özünə məhsul olan tələbələrim var, məktəbim var. Daha çox vaxtı alır. Baxın, amma niyə üçünsə, məndə bir hissiyyət var ki, mən tez insanlara inanıram. Şəbnəm özü də bilir, çünki Şəbnəm mənim elə işlədiyim yerə də demək olar ki, mənə özgə adam deyir də, bilir mənim başıma gələnlərdə nələr baş verir, ümumiyyət ki, bu vaxta qədər. Çox saxtı, yəni işindən, çevrəsində. Hə, çevrəmdə inanır. Elə o məsələdə sənin də başın çox ağrıyır. Əslində, elə Şəbnəm də belədir, düzdür. O məsələ Mən ancaq özümü suçlayıram. Heç kim günahkardır. Çünki hər kəs dünyaya gələndə bir ağ vərək kimi gəlir, düzdür mü? Və heç kim heç vaxt deyə bilməz ki, mən pis insanım. Hər kəs deyir ki, məndən yoxdur. Düzdür, elə insanlar aramızda var, mən özüm də elə bir insanam ki, mən hər gün axşam düşünürəm ki, görürsə mən kimi xətrinə dəydim, görürsə mən neynədim. Olur da bilmədən kimisə xətrinə dəyə bilərsən, amma sonra o sənin qabağına çıxır. Mütləq, yəni həyat bumerangdır. Sən heç vaxt heç kimi pisti eləməməlisən. Amma təəssüflər olsun ki, elə insanlar var ki, eləyə-eləyə düşünürlər ki, bunu düz Hatunla mən bilirəm ki, sənin çox gözəl münasibətin vardı, çox da yaxın münasibətlərizdir. Hətta qardaşı Balaş da sənlə, deyirsən, bir yerdə çalışırdınız. Yəni, o da deyir ki, işdən ayrıldı, siz hatunla dava elədiyinizə görə özünün öz dilindən açıqlamanı verir. Bütün media işlərindən, hər kəsdən xahiş edirəm ki, ümumiyyətcə, bu barədə mənə sual verməsinə. Çünki mən ümumiyyətcə silmişəm, yəni öz həyatımın dəftərindən silmişəm. Adları silmişəm, yoxsa bu davanı? Ümumiyyətcə, adları da davanıdır. Aydındır. Elə isə mənim sizə bir sualım var. Çünki həddən çox sakit oturmuşsunuz. Elə bil ki, yəni qayıdın. Gəlin, bax, şov biznesə gəldiniz də. Baş çıxarda biləcəksiniz? Bilsiniz nəzərdə, şov biznesə, yəni əsas odur ki, indi mən bilmirəm, yəni hərə bir hansı mövqə ilə kim necə yanaşır. Əsas odur ki, Mən əsasən janrım, yəni ən əvvəla deyim ki, yəni meyxana janrısıdır. Yəni yazdığım mahnılarda özüm yazıram, özüm bəstəliyirəm. Yəni öz üslubumda deyim də, yəni üz üstürəm müğənnilərimiz var burada. Yəni mən deyim ki, mən musiqi savadından durum, nəsə izah eləyim. Yox, amma öz üslubumda yazıram, oxuyuram. Əsas odur ki, mənim fikrimdir ya bu. İstedadım varsa, sənətim varsa, bu meydan, bu şeytan göstər. Bir dənə şey maraqlıdır. Şəbnəm xanımla dueti Özbəkistana getməmişdən öncə yazdırmışdınız. Yoxsa siz gedib orada konsertdə çıxış eləyəndən sonra oradakı
Ben başa düşdüm sizi. Nuğayninin adını unuttum mən. Uluqbek Rəhmətullah. Uluqbek. Onunla ifa eləyəndən sonra gəldi Şəbnəm xanımla o duet. Yəni bax bu duet mənə maraqlıdır. Yəni üzr istəyirəm. Onlar yəni biraz daha ətraflı məlumat verin. Bilirsiniz necədir? Əvvəla ora getdim. Təbii ki orada yəni mən daha əvvələ qayıtmıram. Sosial şəbəkələrdə bu barədə çox məlumatlar verilib, belə desək. Yəni ora getdim. Orada bizim ifamız oldu. Bu mahnı da ki mən çoxdan yazmışam. Sadəcə indi müəyyən səbəblərdən üzə çıxa bilməmişdim. Amma Özbəkistanda indi bu əməkdar artistdir orada. Bəli, indi bu öz ifasında oxudu. Sonra bu mahnı rus dilində də oxudu. Hətta Ədalət Şükürov da oxuyub rus dilində bu mahnını. Yəni bu mahnı yəni necə inkişaf etməyinə baxmayaraq sevildi də, düzdür, mənim adım hallanırdı. Yəni çox yerlərdə. Yəni mənim adım verilirdi. Mən özüm də bu mahnı 2006-cı ildə eşitmişdim, amma bilmirdim Tərlan bəy. Hə, yox, üzr istəyirəm. Yəni məni ən azından məsəl üçün adım yazılsa da üzdən çox adam görmürdü, bilmirdi kiməm. Bəli, Özbəkistanda bizim onunla söhbətlərimiz oldu, həmin o müğənni ilə. Əvvəla o mənə hətta pul da təklif eləmişdi ki, nə bilim, pul verim sənə. Bəli, bu mahnı sonra fikirləşdim ki, yəni ən əvvəla mən onunla pul söhbəti eləməmişdim. Yəni, mənim işte bu mahnı Azərbaycana olan, məxsus olan bir mahnıdır. Yəni, indi hələ mən ona izah eləyə bilmirəm de, bizim sənətimiz meyxanadır, nədir? Bu, yəni, ona qısa konkret izah elədim ki, bu mahnı bizim mahnımızdır. Nəsə, çağırdı məni, getdim orada, görüşdü, yüksək dərəcədə qarşıladılar məni, sağ olsunlar, hər bir təşkilatı onlar gördülər. Bəli. Necə lazımdır? Qonaq elədilər. Mən orada nə çox sevdim o konsertdə. Deməli, özbək dilində oxuyanda özbək rəqsi gəlirdi qızlar milli geyimdə. Və şey geyimdə olan xanımlar isə özbək rəqsini nümayiş etdirsinlər. Yəni biz belə bu çox gözəl alınmışdı. Onun öz planları idi təbii ki, o belə planlaşdırmışdı. Mən oxuyanda həmin o qırmızı geyimdə olan xanımlar rəqs edir. Aha. Mən diyananda, onlar da diyanır. Başlayır Uluqbek Rəhmətullah evdə, Özbəkistan tanımış müğənnisi. O, mən də baxardım. YouTube-da var, YouTube-da var. Bəli. Hətta bu günləri mənimlə biraz danışıb həmin o müğənni. Mənə göndərib ki, artıq maşallah 2 milyonu keçib baxış. Deyirəm, yəni mən belə... Yəni, mən sözünü açıq, belə gözləmirdim. Sən niyə görə Bakıda onda gündəmə gəlmirsən? Azərbaycanda niyə gündəmdə yoxdur? Azərbaycanda gündəmdə yox idim ki... Gəldi, gəldi, Azərbaycan. Yəni, Sayla xan, Azərbaycanda hindi bu günləri siz çağırmışsınız. Dünən, məsəl üçün, bir başqa kanal çağırır. Mən nəyə görə orada fəxr eləyirdim? Orada Azərbaycan adı çəkiləndə, şəxsən mən özüm olmasaydım da, mənim özümdə içimdə bir qürur yarandı ki, yəni orada mən olmasaydım da. Hətta başqa bir adam olsaydı, yəni hətta sevmədiyim bir ifaçı olsun, meyxana deyən müğənni olsun, gənə də mən onu alqışlayardım. Mən məsəl üçün bugünkü gündə, yəni bunu indi efirdə də olsa deyirəm, məsəl üçün meyxana sənətində olan bəzi dostlarımız var ki, yəni neçə illərdir mənə tanıyırlar, yəni mən sənətdəyəm. Məni müğənnilər tanımaya bilər, məni... Sadəcə olaraq o popülarlıq gəlməmişdi. O popülarlıq gəlməmişdi, amma hətta bizim oradakı, məsəl üçün, tamaşanı, oradakı konserdi ən azından meyxana deyənlər təsdiq göstərməliydi. Çünki mən orada getdim, ona orada danışdım. Orada hətta var, bizim kadrlarda var. O izah edir ki, Azərbaycanda belə bir yönəliş var. Yəni, o öz dilində deyir ki, onlarda belə bir meyxana sənəti var. Elə söhbət ondan gedir ki, bax Şəbnəm xanım, söhbət ondan gedir ki, nəyə görə mütləq formada Azərbaycandan olan istər meyxana, istər müğənnə, istər estrada fərqi yoxdur. İncəsənət adamlar getməlidir mütləq formada başqa bir ölkəyə, Özbəkistana, Qırğızstana, Tacikistana, Türkiyəyə, Rusiyaya, harası getməlidir, orada görünməlidir. Ukrayna hansısa yarışmasında çıxış eləməlidir. Ondan sonra gəlmədi bizimki dedisin. Bizdə belə adam var imiş. Verilişin baş sponsoru Milano Mebi. Saxta dostluq uzun sürmədi. Studiyaya gələn ani zəng əsl reallığı üzə çıxardı. Döyüb məni hatun. Gedirəm o videonu göstər. Nə videosudur? Hatın görsənsin. Şəbnəm Tovuzlu şantaj edildi. Az qaldım ağlayamaya buna yalvaram ki, sənə haram olsun, sənə qarqış yazır. Xanım sənətçinin yolunu kəsməyə çalışan onun həmkarıdır. Hər şeyin bir zamanı var. O, edilənlərin əvəzini çıxacağına söz verdi. 2006-cı ildə mənə nə demişdiniz onu deyin? 30 yaşı var, deyir 31 ildə oxuyanam, amma... Saxla, saxla, saxla.
Əsl sənəti meyxanaçı olan Tərlan Noxanı etiraz etdi. Oradakı konsertdə meyxana deyənlər göstərməli idi. Xanəndələrimiz də az qalır ki meyxana desin. Bütün bunları sayqa ilə bu axşamda izləyəcəksiniz. Türkiyənin və İtaliyanın məşhur klassik və avantqard mebel brendləri artıq Bakıda. Milano Mebel'də. Evinizə mebel axtarırsınızsa Milano Mebel salonuna baş çəkmədən qərar verməyin. Milano Mebel'də evinizi təmir və dizaynla uyğun hazır mebellər seçə bilərsiniz və hətta bəyəndiyiniz mebelləri ölçü və dizaynına uyğun sifariş edə bilərsiniz. Mebellərlə yanaşı burada İtaliya istehsalı olan çılçıraq və ev aksesuarları da təklif olunur. Evinizə fərqlilik, gözəllik və keyfiyyət axtarırsınızsa seçiminiz Milano Mebel'də. Olsun. Milano Mebel qiymətləri fabrik satış qiymətləri ilə eynidir. Evi bənzərsiz etmək istəyirsinizsə, mütləq Milano Mebelə müraciət edin. Telefonlar 055 625 65 65 050 496 00 01 012 564 22 60 Milano Mebel. Verilişin baş sponsoru Milano Mebel. Yəni məni ən əsas belə deyək də təsirləndirən biraz o olur ki, yəni bunlar məni tanıyırlar neçə illərdir. Ola bilər mən bunlar qədər indi bəziləri deyirəm də, yəni üz istəyirəm. Ola bilər ki indi kimlərsə məndən çoxdur gündəmdə, ola bilərlər. Yəni, söhbət gündəmdən gedir. Yəni, ola bilər ki, kimsə gedir. Öz gündəminə görə, məsəl üçün, istəmir, məsəl üçün, bu barədə danışsın eləsin. Amma bu bizim fəxrimizdir. Ən azından Əlbət. Bunu meyxana deyənlər, məsəl üçün, məni tanıyırlarsa... Mən YouTube-da gördüm, yəni ki, YouTube-da görən kimi, dedim, hə, çox maraqlıdır. Çünki üzr istəyirəm, bu axtardı ki, kimdir bu adam? Yəni, üzr istəyirəm, bu meyxana o vaxtı məşhur olanda, yəni, üzr istəyirəm bu ifadəmə görə. Yəni, mən təkəbbürlüyü sevmirəm, həqiqətən. Çünki İndi yəni kim nədirsə, nə deyilsə göz qabağındadır. Yəni bu barədə danışmağa ehtiyac yoxdur. Amma bu meyxana o vaxtlar musiqili meyxana deyək, məşhur olanda. Yəni bugünkü gündə musiqili olan meyxanaların heç biri yox idi. Əlbəttə ki, yəni, Allah qəni-qəni rəhmət eləsin. Nizami Rəmzi. Bəli, Nizami Rəmzi. İfa eləyəndə Nizami Rəmzi sonra Namiq Qaraçuxurlu gətirib. Mən yəni belə pisməsin, mən böyük simpatiyam, böyük hörmətim var o sənətkara. Təklif kimdən gəldi bu mahnını ifa eləyəndə? Nail Naiboğlunun layihəsidir bu. Bəli, onun layihəsidir, o ilə məsləhətləşmişik ilk növbədə. Yəni Şəbnəm xanım siz bir dənə tamaşaçılara baxın. Şəbnəm xanım sizdən qanara istədi buna görə oxumağa. Yox. Hə, yaxşı, onda dur gəl gedək. Mən görürsən. Ya Şəbnəm xanım sağ olsun ki, yəni belə pisməsin. Şəbnəm xanımın bir dənə sözü mənim çox xoşuma gəldi ki, bu bizim ailənin sevdiyi bir ifadə, sevdiyi bir mahnıdır. Yəni mənim ən xoşuma gələn cavabı oldu o. Bir dənə növbəti bir mahnını ifa eləyirik. Pis alınmadı da. Mahnı pis alınmadı, yox, çox qəşəng alınıb. 50% sevilir, yəni bu da... Əlbəttə ki, bu bir başqa... Musiqili meyxanın bu mahnının bir duet forması. Artıq sevgisinə çevrilib, hər kəs dinləyir. Buyur. Yokluğunu ben
Teşekkürler. Bu uşaqlara her zaman hürmetim sonsuzdur. Sağ olun. Sağ olun. Çok sağ olun. Deyirəm ki, Şəbnəm xanım, bunun özü de güzel bir PR'dı ya. Her hansı bir mahnı hazırlayanda elə bil ki, özünüz elirsiniz, yani bu fikirler, ideyalar sizden gelir, yoksa öz-özündən yaranır, garibi bir formada ya hansısa söz-söhbət düşür, ya hansısa geyim olur, ya hansısa söz olur, nəsə olur, maraq artır. Şəbnəm de deyir, bu elə mənim ürəyimcə deyil, Allahımdan deyildi və mahnını təqdim edir. Bunun özü çox qəşəng düşünülmüş PR'dı, amma bir də var ki, düşünülmədən elə öz-özündən alınır. Valla, mən hərdən özüm deyirəm, mən nə oxuyuramsa düzdür, öz fikrim də olur, kənardan məsləhət etdiyim dostlarımdan da olur. Amma bu PR, mən heç vaxt özüm nəyisə deməmişəm, nəyisə ki, bunu yazın, bunu elə, mən üçün edin. Bu həqiqətən, hə, özləri yazırlar. Sən belədir. İnsanda elə bil ki, hər o qalmaqaldan sonra bir dənə mahnı gəlir. Bəli. Hər o qalmaqaldan sonra bir dənə iş gəlir. Əslində, müğənni, rəqqəsə, şairlər, meyxanaçılar bu cür olmalıdır da. Yəni, biz buradayıqsa, o demək deyir ki, əhval ruhiyyədən düşək. Biz də bugün bunu etdilər, yox, mən deyanmalıyam. Mən elə gəlir ki, daha çox acığa yox, acığa yox. Amma öz işimi göstərməlisən, nümayiş etdirməlisən, bu bizim işimizdir. Mən heç vaxt sənət dostlarımı hər birini çox istəyirəm. Mən üçün hər biri əzizdir. Həqiqətən, yəni, mahnı yazanda da düşünürəm ki, hərdən deyirlər ki, kənardan deyirlər ki, məncə bu yaxşı mahnı deyil. O mahnını mənə elə təqdim eləyirlər ki, fikirləşirəm ki, Sayqı xanım, həqiqətən Elçin müəllim belə olur. Deyirlər ki, özüm düşünürəm ki, bu mahnı sevilməz, effekt verməz. Bəzən elə olur ki, o ürəksiz oxuduğum mahnı gəlir,
səsküyə səbəb olur. Yəni, bu da olur. Nə etmə, yəni siz mahnı hazırlayanda tamaşaçını düşünürsünüz, yoxsa ürəyinizcə deyini ifa edirsiniz? Mən əslində ürəyimcə olmayan mahnı oxumuram heç vaxt. Mənə o qədər təkliflər olur. Şəbnəm xan, bu gözəl mahnıda elə olub, gözəl bəstəkarlarımıza. Hətta mənə Faiq Sücəddinov məni Yaşıl Teatra çağırdı, mənə özü piyanoda ifa elədi, mənə bir mahnı göstərdi. Mən O, böyük sənətkardır. Mən onun qarşısında hər zaman baş əymişəm və ona bir böyük mörmətim var. Dedim, Faiq müəllim, mən bunu oxuyaram. İstədiyin kimi oxuyaram. O səs imkanlarım var. Mən onu etiraf edirəm. Özü də. Oxuyacaqsan, amma ürək olmayacaq. Bir qıraqda sizin əsəriniz, sizin mahnılarınız hər zaman sevilib. Amma mən bununla hərəkət eləyə bilməyəcəm. Mənim ürəyimcə bir mahnı ver. Dedi Şəbnəm, qurban olum sənə, get neylər sənə o xonda. Bilsən, nəyə oxşuyur? O deyirlərə, deyir ki, səhniyə çıxan hər bir insanı belə idi kamnesi olmalıdır, yaxşı mənada. O ədalət məlum sözünü. O mahnıya da qulaq asanda hələ demo versə. Artıq onun sən o özünə görə idi kamnesi olmalıdır. Məndən sonra Gülay Zeynalovdan eşitdim o mahnı. Baxdım, dedim, Gülay olar. Yəni, Gülay həmi muğamı ifaçıdır, həmi xanəndədir. Həm də Gülay o mahnını oxudu. Yenə də mahnı bir əsər kimi qalır kənar, qıraqda. O mahnı bir əsər idi. Qaldı onun repertuarında. Mən də oxuya bilərdim. Məndə də o cür mahnılar var. Yəni, peşman olmadınız mı Gülayın oxumağına görə? Yox, yox, əslində mən yaxşı baxdım. Baxdım ki, Gülay, bəli, Gülay gözəl boğazlar verib orada. Məndə o muğam boğazı yoxdur, mən onu etiraf edirəm. Gülay bambaşqa gözəlliyi verib mahnıya. Bəlkə də piyanoda orada o quru çıxmağı mənə, biraz mahnını mənə sevdirə bilmədi. Amma elə bir, yəni sözümü ona gətirirəm ki, mən o cür mahnını düzdür, oxumadım. Amma elə bir mahnılar verirlər ki mənə, oxuyuram, baxıram, mahnı rəymə yatır, mahnı sevilir də, tutur da. Nəinki mahnı sevilir, tutur, sən hərdən bir də görsən, bir dənə söz deyirsən, o sözün özü də tutur. O sözün özü də tutur. İndi yaxşı mənada, pis mənada, qalma-qalı mənada. İdikam nesi var da. O sözün özünün də sən... İdikam nesi var. Bay Yosef Patiz demişə, idikam nesi var. Elçin, o səndə də var, ha? Əlmi xeyirliyə burasında. Əlmi xeyirliyə uzadım, yaxşı. Bir sən necədir, mən kimi əlmi uzatmaq istəyirəm, əvvəlcə qorxurlar. 2006-cı ildə mənə... Nə demişdiniz onu deyin? Yəni, mən ilk dəfə sizin yazı oxumaya gələndə. Onu mən deyə bilmərəm. Ona görə, maşallah, Allah xeyrin versin. Şəbnəm bunu bir neçə verilişlərdə deyib. Yəni... Yox, mən ürəyimdən gəlb deyirəm. Mən burada, Allah aşkı, bir-birimizdən suyumuz, çörəyimiz gəlmiş. Yəni, 2006-cı ildə... Mən təzə-təzə oxumağa başlamışdım. İlk dəfə bir tanışdığından xanım var idi arada, məni gətirdi Elçin müəllimin hüzuruna. Və Elçin müəllim də orada qardaşı ilə nəyləşmişdilər. Mənə səsim, dedi, Şəbnəm xan, bir şey oxu görək, nə bilirsiniz? Onun profesor idi. Hə, mən də orada nə oxudum? İlk dəfə görmüşəm sən mən çay üstə Öhtdükcə nəğməmiz Elçin deyil, saxla, saxla, saxla Yəni, daha oxuma yoxsa Elə baxdım, elə bildim, bəyənmədi Dedim, biabır oldum mən, çıxım, gedim, mən niyə oxudum Deyil, sənə gözəl səsin var, səsin diapazonu var Sən gedəcəksən, qabaq, o idikamini səndə var Elçin özünə həmin zaman idikamini olan mağını lazım idi Yox, artıq Elçin o zamanlar toy aparırdı 2006-cı ilə deyirəm Toy aparırdı, gözəl məclislər aparırdı. Ondan sonra məni öz hansı məclislərdə olur, orada hansı eşənliyə olursa məni çağırırdı. Mən təşəkkür edirəm Şəbnəm xanıma. Yəni, olanı dediyinə görə bəzi insanlar yenə deyirəm, kiməsə əl tutursan, bunu reklam üçün deyil, şübhəsiz. Yəni, belə bir deyim də var ki, deyir, sağ əlin verdiyini sol əl belə bilməm. Yəni, belə bir deyim var. Amma Şəbnəm xanım özü bunu hər zaman qeyd edir. Bir çox insanlara, necə deyim, biraz təvəzzükardan uzaq olaraq deyirəm, əlimdən gələni eləmişəm, vaxtında mənim üçün də onu edənlər olub, Allah hamısının canını sağ eləsin. Yəni, bizim borcumuzdur. Və
Həmin vaxtlarda da həqiqətən də Şəbnəm xanım, yəni bir çox müğənnilər gəlirdi. Yəni, ya Şəbnəm xanımdan başqa kimə köməkliyə eləmişsən? Məsələn, mən kimə köməkliyə eləmişəm, hamısı yadımdan çıxıb. Sayqa, köməkliyə deyəndə mən dərs deməmişəm, amma sadəcə olaraq o repertuar var ki... Yox, kimə köməkliyə eləmişsən yaxşılığı da unutmamalı. Və sənin üzvü ağ olub. Heç sonra ondan sonra salam verəndə, hə, Elçin, neysə tanımadım, bağışla salam deyib və gedib. Tanımamaq söhbətidir, sadəcə olaraq Allahın salamıdır. Yəni, bunu hər kəs verir. Mən heç bir kəsindən bir qalma-qalım və inciliyim olmayıb. Sadəcə olaraq, mən bir söz deyim də qurban sizə. Belə bir şey var. Bəzi insanlar elə bilirlər ki, məsələn, 15 il bundan əvvəl mənlə bir yerdə əyləşib, durub və yaxud da toylara gedib, toylara aparmışam, nə bilim, nə. Bu günləri o insan populyardır. Elə bilir ki, bu günləri mənlə o münasibəti kəsib və yaxud da məndən uzaqlaşanda 15 il bundan qabaqçı həmin insan yaddan çıxacaq. Yəni, bu yaddan çıxası bir şeydir. Mən nə qədər adama da kömək eləmişəm, əldə tutmuşam, bir dənə müsahibi verəndə və yaxud da ki, mən öz doğmalarım üçün düzdür, heç o çoxuna zəng deləmirəm də, demirəm də. Amma ki, deyəndə də ya qanararını deyiblər, ya heç görürsən məclisdə mənə salam da verməyiblər. Heç adlandırmayıblar da ki, hə, Sayqa, vaxtı ilə doğrudan da mənə ehtiyac olan zaman sən mənə kömək eləmsən. Mən olar bir kəmi söz deyim. Buyur. Burada nə var ki, bir insan ki, bir insana əgər vaxtında, zamanında zərrə qədər də ona kömək, dəstək olubsa, onu illər ötsə də, deyəndə o insanın nəyə əksilir? Heç nəyə əksilmir. Əksinə, əksinə. Baxın. O əmək itirməmək deməkdir. Aha, əlbəttə. Məni Elçin müəllim heç zaman məcbur etməyib. Tacir Şahmaloğlu məni heç vaxt məcbur etmir ki, biz sənə elədiyimizi de. O mənim içimdən gəlir bu insanların mənə etdiyi yardım, köməkli. Bəs mən unutmuram da bu şeyləri. Deyim. Necə ki, 2006-cı ildə sizə dəstək olub, kömək olub, 2001-ci ildə də mən onunla dəstək olmuşam. Gör, dedi, yox, demədi. Lazım da deyil, Elçin, lazım deyil. Mən isə növbəti qonaqlarımızı dəvət eləmək istəyirəm studiyaya. Əcəb oldu, əcəb oldu. Sənə eşi qoymadı, demə. Əcəb oldu. Qoymuyor bu danışma. Təcrü telefonum var, bilmirəm. Nəsə danış, tez. Yaxsan, deyirdin axı mənə. Bir dəqiqə gəl, otuzluları qoyaq, bir dəqiqə. Aha, da yəyin, zakulisim deyər. Efirdə heç ağzını açı, heç vaxt danışma. Nə olub? Ay, Fatih, bizdə nəsə oldu? Yox, mən sizdə demək olub, bezmişəm bu söz söhbətdən. Eləmə, danışma, Giran. Görsən ki, mən sənə necə gəldi, belə dalga kimi getdi. Siz mənə niyə bunu elə deyirsiniz? Mən belə işə gəlmişəm. Mən gül kimi nastroyniyəm var. Mən lazımdır, kim nə deyir, nə yazır. Qoy yazsınlar, heç nə şey eləməyin. Hatun deyil, mənə döyür. Döyür məni, hatun. Həb, so da. Qoy desinlər də. Başlıq elə qoydurdurlar axı. Qoy desinlər. Mənə 100 dənə başlıq qoydurdurma, havalanıram. Məndən çıxamasınız. Mən demişəm. Həfsiyoda, niyə mənim burada bu verişli mənim qanımadan alırsınız? Olmaz veriş qutarar, deyərdiniz bunu. İstəmirəm danışım heç kimlə. Eləmə. Nə qədərəm o videonu göstər. Nə videosudur? Çıxartsın, görsənsin. Çıxart, görsən. Dinə, çıxart, görsən. Çıxart, da dinə. Bilə-bilə yazılır, Şəbnəm. Başlığa bağlı, döyüdür. Dünya dərəbəylidir bə ya. Bir sən say... Beləliklə, növbəti qonağımızı dəvət eləmək istəyirəm. Üç yaraşıqlı gənclərdən ibarət olan bir qrup, Gilavar qrupu. Saçını çekerem, üzüntümüş meyve, bayan verilem ağır.
Teşekkürler. Hoş gelmişsiniz. Buyurun eyleşin. Necesiz? Çok sağ olun. Ay Şebnem. Kilavar grubuyla necə duet okuyarsınız? Niye okumuram? Yani sizde duet okumak için hansısa bir şartlar filanlar var yoksa sadece olarak... Ya sizde ben kimle okuram tutuzdururum da. Eşittiz. Eşittiz. Sizde mesele neceydi? Kim tutuzdurdu? Ya biz kimiz de? Sizde mahnusuz tutuzdurmuştu. Ama Şebnem Hanım'dan okuduk. Stüdyoda okuyanda ne dedim? Stüdyodan çıkanda Nail Naiboğlu yanımızda dedi. Nail mahnı rahat iki iliş diyecek. Bəli. Ne kadar, neçə ay keçib? İki gündür, 200 bini keçib. Bir gecəyə nə qədər baxış var? Demişə, öyrətmişəm hocam. Bəli, hamısı elçinin dərsi. Görüm, haraca. Yəni, bilirsiniz də, yəni mənim tələbələrimin indi öz tələbələri var. Yəni, bunu da bilərsiniz. Görürsünüz, hayat devam edin. Qoy bir söz deyim, həqiqətən də mən... Ümumiyyətlə, haqq getirən insandan uzaqda gəzirəm. Özümüz də haqq getirmirik. Biz Sayqa biraz əvvəl dedi, 2001-ci ildə mən bir mahnı oxumuşdum. Mənim babam, Allah bütün valideynlərə can sağlığı versin. O bir layihə şəklində Sayqa rəhbəri oldu o layihənin. Onu biz gündəmə gətirdik. Və o illərdən bugünə qədər artıq 2001-2018, 17 ildir ki, demək olar ki, hansı bir tədbirdə oluram, o mahnını məndən istəyirlər. Yəni, həm mahnı özü də gözəl bir mahnıdır və təqdimat da çox yüksək səviyyədə oldu. Mən bunu 17 ildir deyirəm, Sayqaya hələ çatdıra bilmirəm. Sayqa bu gündə məcbur eləyir ki, mən onu deyim. Yəni, dedim Sayqa, onu da dedim. Bayaqki söhbətdə Sayqa xanım orada. Bilirəm, bilirəm. Amma mən indi kilavar qrupuna demək istəyirəm ki, bax, bunlar bir dəfə yarandılar bir neçə il bundan qabaq. Siz bir yəti bir balca canlandırın da, belə təxmini oradan baxın. Siz inanırsınız ki, çox gözəl yaraşacaqsınız. Əsasən də görüntü baxımından, bu cavan oğlanla çox yaxşıdır. Amma sən də pis edirsən, sən də yaxşısan, sən də mənim kimi çox az yiyirsən, gündə bir dəfə. İndiki dövrdə, indiki musiqi aləmdə zayıflamaq olmaz. Olar, elçin məlim. Niyə? Olmaz, zayıfladınsa başından basarlar. Ha, o cür zayıflamaq güclü olasın. Əla. Baxın, ona görə də uşaqlar, demək istəyirəm ki, siz bir neçə bundan öncə çox gözəl bir neçə mahnı ilə gəldiniz və sonradan birdən-birə uzaqlaşdınız. Sonra eşitdim ki, qrupunuzun içində dəyişikliklər olub. Sonra eşitdim ki, prodüser dəyişikliklər olub. Yəni, ortalığa çıxıb da ayağınızı hələ möhkəmləndirməmiş, artıq içərdə bəzi qalmaqallar getdi. Yəni, bu qədər mi çətindir? Ondan sonra yenidən bir dəfə də qalxdınız və dayandınız və son vaxtlar yenidən bir də təkan vurmuşsunuz. Yəni, bu vulkandır, bu nədir, bu nə vaxt çıxacaq, nə vaxt görsənəcək, nə vaxt artıq ayağınızı möhkəm olaraq çırpacaqsınız yerə? Qrup bilərəkdən dəyişilibdir, yəni üzvlər. Nəyə görə? Çünki bir qrupda nəsə bir performans görmək istəyirsənsə, hər halda ki, çalışqan, yəni ifaçılar olmalıdır. Mən, yəni ifaçıların birini oradan, bu qrupu saxlamaq biraz çətin bir şeydir. Yəni, onu deyim ki, hər kəsin yəni işi deyil ki, bu qrup. Yəni, bir dəfəli bunu hazırlayıb da çıxmaq mümkün idi də? Siz hazırlayıb, yəni belə bir şey var da, addım pillə və pillə görməsən bunu da, yəni ki, o əziyyəti görməsən, qatlaşmasan bilməsən. İndiki vəziyyət necədir? Şükür Allah, yəni Allah şükürlər ki, yəni çalışırıq demək olar ki, artıq bu heyətlə 5 ildir, yəni biz ifa eləyirik, ifaçılıq eləyirik, hal-hazırda da hər bir şey yaxşıdır, çalışmışıq efirlərə də, belə deyək də, pillə-pillə çıxmağa çalışırıq ki, yəni onun dadını, dozuna görə, inşallah uğurlu olar. Yəni duetdən söhbət açdınız, bizim duetlərimiz də var, şükür Allah. Yəni, ehtiyacı yoxdur da? Yox, ehtiyac həlbəttə ki, təkan olardı bizim üçün. Dedin axı? Yox, mən əstağfurullah. Yəni, var, yəni, ehtiyac var bu iki gündə. Gördün Şəbnəmizlə. Yox, istəmirəm, yox. Yox, əstağfurullah, yəni, mən elə demək istəmirəm. Yox, tək onlar önə getsin, tək qabayız. Əsas var da. Tərlan bəy, bugünkü gündə Şəbnəm xanım hal-hazırda, yəni ki, efirlərdə kim istəməz ki, yəni, gözəl bir xanımla bir ifaçılıq eləsin. Siz mahnını hazırladınız. Bu, indiki oxuduğunuz mahnı
hamının sözlerini başa düşmedim. Bu Anadolu Türk musikisidir. Aha, deyelim ki bazı şeyler vardı ki ben neyse dinlemek istedim, sözleri başa düşmedim. Mahnını ifa elədiniz. Yaxşı, her şey. Bunun PR kampanyasını necə hazırlayırsınız? Ne inirsiniz? Ne etmek fikriniz var? Yani her bir biraz bundan önce ben Şəbnəm xanımla söhbət eləyirdim. Bu insanın özündədir. Necə ki bu Aygün Kazımovanın özündədir. Röyanın özündədir. Bu insanlar mahnı hazırlasın. Elə belə yalandan bir dənə söz desinlər, həmin dəqiqə onun ətrafında elə bir səsküy yaranır. Elə bir şey yaranır ki, elə bir ki bunlar zamanında addımlarını atırlar. Və bu da əlbəttə ki mahnıya çox böyük təkan olur. Məsələn görürsüz ki, mahnını ifa eləyib uzun illər ifa olundu, sevilirdi, amma o deyildi hələ. Təsadüfən Özbəkistanda dinlədilər, dəvət etdilər və belə deyək də, indi öz aramızda həmişə söz var, deyir, partlayış oldu. Bəzi yerlərdə mən görürəm, hərdən oxuyuram ki, yəni getdi Özbəkistana bu mahnı. Əslində, Özbəkistanlı müğənni də elə bu mahnı ilə məşhur olub. Hətta mən bir söz deyim, Tərlan, bir dəqiqə. Mən bu mahnı mənim tam yadımdan çıxmışdı 2006-cı il. Mən bu yaxından hərdən bizdə olaraq bu xarici mahnıları axtarırıq, araşdırırıq. Elçin müəllim ola bilər ki, görək nə tapırıq bunlardan. Maraqlı. Sözü də, musiqini də götürsək, söz yazdırıq, oxuyaq. Bu real bir şeydir, öyrənə-öyrənə gedirik. Bu mahnı çıxmışdı mənim qarşıma. Bu oğlan klipi. Özbəkcə oxumuşdu. Mən Fərid İmana yığdım ki, Fərid, bu necə gözəl musiqisi var və musiqidə şirinliyi var, bizə yaxınlıq var. Söz bilmirəm, özbəkcə başa düşmürəm bunu oxuyur. Buna kim gözəl bir söz yazar? Akşın Fatih, kim? Kimə deyək buna gözəl bir söz yazsın? Fərid qulaq astı, dedi ki, ay qız, bu bir sən hansı mahnı? Dedim, hansı? Dedi, bu 2006 Tərlan Novxanlıma. Vurdum, ayda sözü bilmem, musiqi, mahnı sadəcə özbəkcə bilmem, yaxşı da oxumamışam, yaxşı da aranjman etdirməmişam, söz yazdırmamışam, Tərlan çıxacaqdı qıraqdan, bir dəqiqə deyən deyəcəkdi. Hara oxursan bu mahnı mənim? Elə gəldi o mahnı, elə mənə də qismət oldu. İnsan qəlbinə görəmək sizlə. Və siz necə, belə bir şey fikirləşirsiniz ki, araşdırasınız, baxasınız, hansı bir başqa, bizim yəni öz mahnılarımızdan. Belə ortaq duetlərdən danışanda bizim Allah qəni-qəni rəhmət eləsin. Nizami Rəmzi, Aşiq, Mənəm Aşiq, Canan, Mənəm Canan. Bu mahnı belə baxanda... Mahnı elə də aşiq, mənəm aşiq. Yazı qızardı. Yox, mənim öz rəngimdir. Hə, qırmızı rəngdəsə. Məsələn, köklü mahnı idi də, yəni heç kim oxumurdu. Pərviz Bülbül oxudu, Türkan Mənzadı oxudu. Mahnı... Çox keşəşirin oxudu. Mahnı indi təzdən üzə gəldi. İndi elə bəzi adamlar... Elə mahnıları üzə çıxartmaq lazımdır. Çox adamlar elə bilir ki, mahnını, məsəl üçün, Pərvizlə Türkanın mahnısıdır. Axı, mahnı, yəni köhnə mahnıdır. Bunu Nizami Rəmzi oxuyubdur. Köhnə mahnıdır. Biz də, məsəl üçün, qrup olaraq, biz də çalışırıq, bütün gün öz üzərimizdə çalışırıq ki, nələrsə, hansısa bir məhsulumuzu düzgün şəkildə çıxarda bilək. Belə deyək də, sənin fikrincə ona daha çox uğur gətirib. Az öncə özü vurguladığı kimi, bu adam mənim baba. Sən başqa bir repertuarın... Mən belə deyərdim, hansını sevim gülüm. Ki gözəl görmüşəm. Ki gözəl görmüşəm, mən də deyərdim. Dur, görək hansı... Dur, zəhmət olmasa, xayç edirəm. Burada bir söz deyək. Dur, bir dənə ifa elə. İndi qulaq asın. Bak, qardaş, bir dənə, Saqa, bir dənə qulaq asın. Deməli, belə bir şey var. Siz onu deməlisiniz ki, yəni bugünkü günün tələbatı o janradır. Bu ona görə bugün tutdu. Meyxana stili, meyxana janrı. Bu günləri xanəndələrimiz də az qalır ki, meyxana desin. Sən özün meyxana stilinə müraciət edirsən. Zəmanənin nəbzin tutmaq üçün bir mahnı ola bilər, mən də oxuyum. Nə vaxtsa. Amma bu müvəqqətidir bu. Bir il, iki il, iki ildən sonra, bir ildən sonra bu janr gedəcək. Amma Azərbaycan musiqisi, Azərbaycan meyxana özü də Azərbaycanındır, Azərbaycana aiddir. Əlbəttə, yəni meyxana deyənlərimiz var, belə Tərlan başda olmaq. Pərviz Bülbülən hansı mahnısını ifa eləyərdin?
Pərviz də bizim qardaşımızdır. Mən demədim, sən neydir? Dostlarımızdır. O bülbülədəndir sən Cəlilabaddan. Hamısı əziyyət çəkirlər. Şübhəsiz ki, qardaş deyir isə, hər yolundan keçənə biz qardaş demirik. Onun sambalı var, hörməti var və həqiqətən kişi kimi oğlandır. Və onu demək istəyim, bax, budur. Və qardaşımız qeyd elədi, iki gözəl. Vaxtında, bəli, iki gözəl o janr ki, var idi, müxalifdir o. Və həmin zamanda da iki gözəl idi, əsrin gözəl idi, sonra nə bilim, Ayqız keçmə bizim məhlədən idi. Bu janrda olan mahallar həmin zamanda dəbdə idi. Kim istəyirdi oxumaq, o janrda. Sən istəməmişsən oxumaq. Şübhəsiz ki, bir mahnı oxumuşam, zamanına görə bir mahnı oxumuşam. Hansı mahnı oxumuşam? Amma mən muğam sinifini bitirmişəm Respublikamızın xalq artisti, Allah rəhmət eləsin, əməkdar artisti Sabir Mirzəyevin tələbəsi olmuşam. Gəl oxu da. Vakalı bitirmişəm. Mən hələ 40 yaşım var, indiyə qədər mən 3-cü universiteti oxuyuram. Mənə təhsilim, təhsil önəmlidir. Sayqa xanım. Dur da dur. Billahi ilə iş bitmir. Dur. Verilişin baş sponsoru Milano Mebel. Türkiyənin və İtalyanın məşhur klasik və avantqard mebel brendləri artıq Bakıda. Milano Mebel'də. Evinizə mebel axtarırsınızsa, Milano Mebel salonuna baş çəkmədən qərar verməyin. Milano Mebel'də evinizi təmir və dizaynla uyğun hazır mebellər seçə bilərsiniz və hətta bəyəndiyiniz mebelləri ölçü və dizaynına uyğun sifariş edə bilərsiniz. Mebellərlə yanaşı burada İtaliya istehsalı olan çılçıraq və ev aksesuarları da təklif olunur. Evinizə fərqlilik, gözəllik və keyfiyyət axtarırsınızsa, seçiminiz Milano Mebel'də. Olsun. Milano Mebel qiymətləri fabrik satış qiymətləri ilə eynidir. Evi bənzərsiz etmək istəyirsinizsə, mütləq Milano Mebelə müraciət edin. Telefonlar 055 625 65 65 050 496 00 01 012 564 22 60 Milano Mebel. Verilişin baş sponsoru Milano Mebel. Babam, kara gün geçer, babam ey.
Hesaplara katlanan koca boylu mert adam bey. Bu adam benim babam. Hesaplara katlanan koca boylu mert adam bey. Bir gün olsun görmemiş, rahat nedir bilmemiş, gözyaşını silmemiş. Kapını açmır, şekline bakıram, dinmir, danışmır. Kapıya bakıram, kapını açmır. Şekline bakıram, dinmir, danışmır. Könlüm yaz saklayır, könlüm danışmır. Yaman ağırmış hatasız dünya, yaman ağırmış hatasız dünya.
Hökmün işləyirsə mərhəmət eylə Qocatma anamı, qocatma dünya Ona hər zaman borcum var mənim Qocatma anamı, qocatma dünya, dünya Gözüm görə görə ya Rəbbim, anam qocalır Nə olar ay Allah, anama qıyma Yalvarıram ay Allah, anama qıyma, ay anama qıyma Gözümün nurudur oy əziz insan, aman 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 Onsuz nəyə lazım bu kainat cahan, kainat cahan Ürəyimdə var ya Rəbbim anama qıysam Nə olar ay Allah, nə olar ay Allah anama qıyma Yalvarıram ay Allah anama qıyma Nəfəsin sinəmə dəymir nə vaxtı Yaman darıxmışam sənin üçün ana Ana qurban olmaq saçlarına Ana qurban olmaq saçlarına Sən yanacan bu aylar illər istəyir Saçın təkə aran çaylar istəyir Ey mənim gözəl anam Səkkiz evladım səndən layla istəyir Yaman darıxmışam sənin üçün ana Anama qurban mən olum ay anama qurban mən olum Anama qurban mən olum ay anama qurban mən olum Anama qurban mən oluyor
Doğrudan da mən Elçini artıq neçə illəri tanıyıram. Elçin, bunu üzvə demək olmasın. Amma həqiqətən də mən hər zaman sənə hörmətim olub. Hər zaman ailəvə hörmətin olub. Və bu günləri sən mənə necə kövrətdirsən, valla. Mən tamaşaçılardan üzr istəyirəm, sizdən üzr istəyirəm, dostlarımdan üzr istəyirəm ki, yəni özümü saxlaya bilmədim. Çünki Allah ölənlərsə rəhmət eləsin. Allah rəhmət eləsin. Allah, Fatihə, mən sənin o ürəyivə görə səni yaxınların lap yaxından bilirlər və tamaşaçılar da sənətin öz yerində. Ürəyivə görə səni çox istəyirlər. Hamımız səni çox istəyirik. Məni çoxu tanımır. Şübhəsiz. Çoxu bilmir, amma deyim, gözəl bir şeydir. Allah təala heç bir övladı atasız, anasız böyütməsin. Heç bir övladı və heç bir anaya, ataya övlad dağını çəkdirməsin. Mən buradan bir söz demək istəyirəm, Sayqa xanım. Mən burada əyləşən və elə bizi izləyən kövrətdimsə üzr istəyirəm. Biz körpəlikdən bunu görmüşük ki, böyünün kiçinin yerini bilmək və axsaqqal sözü ilə, ağbirçək sözü ilə oturub durmaq. Bilsən, axsaqqal, ağbirçək xeyir duası almayan insan həyatı boyu xeyir tapa bilməz. Ona görə mən atam rəhmətə gedim, amma anam hal-hazırda məndən bir yerdə qalır. Mən onun simasında bütün anaların əllərini öpürəm və cansı eləməsin. Və hər gündə olsun mən o insanın əlindən, alnından öpməsəm, üzr istəyirəm, öz otağıma keçə bilmərəm. Allah odur, ən gözəl nimət odur. Bəli, mən də ilk ifam, bax, bu mahnı olub. 98-ci ildə, 99-cu ilk ifam anama qurban mən olub mahnısı olub və bütün anaların xeyirdasını almışam. Bu günləri artıq nə qədər tanınıramsa, sevinirəmsə, sevilirəmsə, bax, əlbəttə ki, çox sağ ol, Elçin, amma mənə elə gəlir ki, Fatihə, sənin həm kənardan aldığın informasiya, saytlar nələr yazır, nəyinir, onlar da səni doldurmuşdu. Bilsən, biraz da bu mahnının abu-havası, yəni ki, səni istər-istəməz. Bilsən, bunlar hamısı hissə-hissə yığılır. O, bizə elə gəlir ki, mən Elçinin mahnısını dinlədim, körəldim, doğrudur mu? Ağladım. Amma içimdə yığılan bir şeylər var da, sənin içində yığılmasaydı, bəlkə də heç studiyanı tərk eləməzdin. Ki, bir kimsə görməsin sənin gözyaşı var. Mən tanıyanlar bilir ki, mən kövrə insanım. Yəni, bunu hamı deyə bilər ki, mən balaca ilə ağlayacağım, böyüklə. Yəni, hər kəsin dərdinə, öz dərdim yadımdan çıxır. Amma bir şey var ki, doğrudan da istər-istəməz neçə müddətdir ki, belə ürəyimdə yığılıb. Bu inərdə bu mahnını ifa eləyəndə. Sən bu qədər kövrəliyim var. Bu mahnını ifa eləyəndə, yəni... Əslində, mənə çox pis olanda, mən həmişə atam rəhmətliyə mapa demişəm, uşaq vaxtından mapa demişəm. Yəni, niyə? Həm o mənə mama kimi idi, həm papa kimi idi. Yəni, anam var, Allah anamın canını sağ eləsin. Onu bugün başından bir tük əsi olsa, mən yoxam həyatda. Çünki o mənim üçün hər şeydir. Baxmayaraq ki, mənə sağa bugün 40 yaşım olacaq, amma mənə biraz nəsə olan kimi, bəli. İstəyir ki, valideyni olsun. İstəyir 50 yaşın olsa. Ona görə uşaqlıqdan hər zaman... Fatih qurban sənə, uşaqlıqdan hər zaman uşaq vaxtı olanda hər zaman uşaq deyir ki, mənim atamdan güclü heç kim ola bilməz. Əlbəttə. Atanı həmişə güclü hesab eləyirsən. Yəni, hər zamanda 50 yaşında olsa, 60 yaşında olsa belə istəyirsən ki, valideynin olsun. O, bilirsiniz necədir? Arxain olduğun bir insanın olmalıdır. Mən 19 yaşında atamı itirmişəm və çox gənc idim də və 19 yaşında mən bu vaxta qədər öz əziyyətimlə, öz zəhmətimlə ayağa durmuşam və Fatimə olmuşam. Doğrudan da, yəni, və bir şey var ki, mənə hər zaman bu yaşa qədər də, nəsə bir zərə qədər bir kimsə mənə pisti etmək istəyəndə, nəsə olanda, nə üçünsə elə istəyirəm atamı görəm, o an istəyirəm atama sığınım və elə biləm ki, o özü olmazsa da, amma onun ruhu mənə kömək olacaq. Bax, belə bir vəziyyətə düşürəm. Bəlkə belə ona görə idi ki, bax, bu qədər sən həddindən artıq çox kövrəksən, deyirsən, göz yaşın ovcunun içindədir və bu qədər haqsızlıqlar və yaxud da davalar və yaxud da ki, haqsız olaraq nələrsə yazırlar sənin haqqında, amma buna rəğmən sən necə mübarizə aparırsan? Əslində, bir yaxud informasiya gəldi, elə mən efir vasitəsilə istəyərdim bunu aydınlıq verim. Siz bir yaxud sual verdiniz, mən sualı gördünüz ki, dedim ki, mən bağlamışam bu söhbəti. Niyə üçünsə bu
herkese bunu şamil etmeyeceğim. Çünkü bizim ele jurnalistlerimiz var ki doğrudan da kaleminin sözünü diyen bir düzgün yazılar. Ama bunların arasında ele bir insanlar var ki ümumiyetçe dir Ruslar demiş ki sışıl zvon znayet atkuda on. Yani sesi eşidi bilmiyor hardan ama. Hardan geldi. Bunu bir dəqiqləşdir. Mənim bir sözümden, bir mənim danışığımdan bu sözü eşidin. Ya karşı tərəfdən o sözü eşidin ki bunu yazın. Yani mən bilirəm ki nə karşı tərəfdən, nə mən tərəfdən bu söhbət çıxmayıb. Amma ne üçünsə bu jurnalist demək olmaz onlar. Fatima, reyting istəyir də bu. Niyə görə axı siz bunu reyting yazınızı reyting qazanır amma belə söhbətə insanı alçaldırsınız, insanı ailəsi var, onun övladı var. Onu bax mən həmişə mənim yaralı yerimdir Sayğı xanım. Fatiha düz deyir. Fatiha çox kövrək xanımdır. Mən burada özümü saxladım. Elçin bizim dostumuz canımızdır, gözəl oxuyur. Kövrəlmək olar. Amma hərdən baxırsan, səhər durursan bir başlıq qoyublar, yazıblar. Amma başlıq dəxli yoxdur sənə. Orada o sözü işlətməmisən. Mən birinə də hətta zəng elədim, dedim ki, az qaldım ağlayamaya, buna yalvaram ki, bilsiniz necə, aciz deyil onların qabağında. Təbii. Hər şeyin bir zamanı var. Amma özünə jurnalist dostlarımız çoxdur, hər birinə hörmətimiz var. Öz işini, peşəsini yaxşı şəkildə yazıb insanlara çatdıranlar da var. Amma bu son zamanlar, üzr istəyirəm hər birizdən, bu göbələk kimi çıxıblar qıraqdan. Biri sayt çıxar, biri İnstagramda özünə, biri mən filan saytın rəhbəriyəm. Bunlar, hələ birinin yazısı da var əlimdə ki, biz də istəyirik sizdən, siz yazaq ki, oxucu kütləsi qazanaq, nə bilim. Deyirəm, ay bələ, sən məni insanların gözündə... Sizin verilişinizdə biz danışdıq, bu verilişdə Fatimə kövrəldi. İndi inanın ki, sabıları bunu başqa cür... Sayqı Fatiməni ağlattı. Elçinin mağnısına görə yox, ha. Bunu yazacaq. Yazacaqlar ki, Sayqı Fatiməni ağlattı. Sizdən zəhmət olunca gürültülü alqışlar ki, mənim günahım yoxdur. Həqiqətən, amma Kilavar qrupu çox xərc edirəm. Siz gəlin, mən istəyirəm ki, bu söhbətinizdə bir az su çiləyim. Çox uzatmayaq bu söhbəti. Çünki axırda mənim boynumda qalacaq. Bizi pis təqdim edirlər. Pis təqdim edirlər insanlara. İnsanlar da bizə qarşı nifrət oyadırlar bunlar. Bir dənə də onu deyəcəm. Bir də görsən ki, yalandan açırlar özlərinə profillər. Hə, bəli. Bilirsənə kimdir bu? Bilirik. Bir nəfərdir, hansı ki sənə protivdir. Bəli. Yanında da 3-4 dənə adamları var ki. Kim ola biləri? Var da insanlar, var insanlar. Bax, indi bu dəqiqə sən xatunla əgər davadasansa, bəlkə xatun tərəfdəndir. Və başlayırlar yazmağa, səni cəmatın gözündə olmadığı şeyləri, şər, böhtan, nələr yazılar ki, yəni ki, bu insan cəmiyyətdə bunun haqqında pis düşünsünlər. Mən bugün birinə səhər-səhər üzr istəyirəm, bundan da qutara dedim ki, qurban olum sənə, sən yazırsan orada reyting toplamaq üçün. Amma sən məni kimi insanı, mənə ətrafım tanıyır, o insanların qarşısında sən məni pis qələmə verirsən axı. O yazı xanım nə bilsin, oturub səhər, durur yeməyini pişirir, açır, oxuyur, aa, Şəbnəm niyə belə dedi, haram olsun sənə, oradan yazır ki, sənə haram olsun, sənə qarqış yazır, mənim balam var, mənim evlarım var, niyə bizə qarqış elətdirirsiniz, ay bəzi jurnalistlər, ay bəzi yerdən çıxan özünə hörmət eləyənlər, bizə görə reyting qazananlar, bunu valla demək lazımdır, Sayqı xanım, inanın ki, çox şeyləri başlıqları yalan yazırlar, bizi insanların gözündə, valla mən səhər-səhər yalvarmışam ki, qurban olun, mənim balam var, ailəm var, mənə qarqış elətdirməyin. Ona görə də çox qarşı edirəm, qarın kilavar oxusun. Vurulmuşam mən sənə, nazirə, nazirə, danışana deyil sənə. Oh,
danışma olmaz. Kuş uçar dese gider, hele bir sesle gider. Kuş uçar dese gider, hele bir